təşəkkürümü bildirmək istəyirəm ki, Azərbaycanın ən sevimli şəxsiyyətini heykəli belə, üstü belə Bakının ən sevilən nöqtəsində qoyuldu. Bakılıları təbrik edirəm. Tağıyev sevənləri, ona dəstək verənləri hər zaman. Gözümüz aydın olsun. Bu heykəlin qoyulması çox gözəldir. Çünki bu bizim xeyriyyəçi olub. Bütün o vaxtı Azərbaycanda ilk qadın məktəbi, qızlar məktəbi açıb. Nə qədər adam oxutdurub, Nəriman Nərimanovacanı oxutdurub. Sağ olsun ki, prezident bu cür insanın heykəlini burada qoydurub. Bu gənclərə də örnəkdir, yəni bu tarixdir. Bu hamımız da bilməlidir ki, bu bizim tariximizdir. Bu cavanlar, qabdaca uşaqlar böyüyə-böyüyə tanısınlar, bilsinlər. Biz bu günümüzə hansı çətinliklərlə və hansı şəxslərin necə deyərlər, fədakarlıqları nəticəsində gəlib çatmışıq. Qoy keçmişlərini unutmasınlar. Prezidentimizə də çox təşəkkür edirik ki, Tağıyevi unutmayıb, ona aid küçələr, qəsəbələr, heykəllər qoyub. Gördüm, sevindim. Baxdım, xoşuma gəldi. Sağ olsunlar. Qoyanlar da sağ olsun, bunu təşkil edən də sağ olsun. Təşəbbüs də kim veribdi, o da sağ olsun. Hacı Zeynal Tağıyev əbədi olaraq bizim xatirəmizdə, bizim gələcək xatirələrimizdə qalacaq. Uşaqlarımız nəsillicə getdikcə bunu həmişə tanıyacaq, həmişə fəxr edəcəklər ki, belə adam, belə insan Bakı üzərində yaşayır.